Salam əziz izləyicilərimiz, bağ sulama məhsulları super məhsullardır. Borunun qalınlığına baxın, yəni çürümür, əllə belə əzəndə əzilmir. Məhsullar batareya ilə işləyir, hər ikisi də torpaq ölçən nəmliyini və suyu açıb bağlayan kran. Su kranı 2 hissəlidir, bunun 1 hissəlisi və 4 hissəlisi də var təbii ki, istəkdən asılıdır. Hər iki məhsul telefon üzərindən qəbul olunur və izləmək olur. Torpağın nəmliyini göstərir. Burada hazırda torpaq sıfırda, bunun üçün stəkan içərisində suya qoyaq və hazırda 48 nəmlik göstərir. Qaldıran zaman nəmlik itdi. Telefon üzərindən ssenari yazırıq. Məsəl üçün torpaq nəmliyi 30%-dən aşağı olarsa su kranı torpağımızı sulasın. Təbii ki, bu da ssenari üzərində mümkündür. Baxın, suyu çıxardıq suyun içərisindən və avtomatik olaraq kran işə düşdü.